Holcim Azərbaycan ölkənin ən yaxşı ustasını seçib. Bakı Ekspo mərkəzində Holcim Azərbaycan və İZİA'nın tərəfdaşlığı ilə keçirilən Usta Mənəm 2025 müsabiqəsinin möhtəşəm final mərhələsi başa çatdı. Bu yekun mərhələdir və bugün biz gərgin mübarizənin şahidiyik. Düşünürəm ki, qalibi müəyyən etmək çox çətin olacaq. Çünki bütün ustalar öz işlərinin peşəkarıdır. Hamıya uğurlar arzulayıram. Ən güclüsü qalib gəlsin. Yarışın qalibi Balakən rayonundan Etibar Qaradayev oldu. O, finalda göstərdiyi dəqiqlik, ustalıq və peşəsinə məsuliyyətli yanaşması ilə digər iştirakçılar arasında fərqlənərək birinci yerin sahibi oldu və ölkənin ən yaxşı ustası adını qazandı. May ayında start götürən müsabiqə ölkənin müxtəlif bölgələrindən böyük maraqla qarşılandı. İlkin mərhələyə 700-dən çox usta qatıldı. 17 bölgədən seçilmiş 400-dən çox usta nəzəri və praktiki tapşırıqlar əsasında öz bacarıqlarını nümayiş etdirdilər və yalnız ən yüksək nəticə göstərən 27 usta finala yüksəldi. Bu çətin yarışın ən uğurlu iştirakçısı Etibar Qaradayev müsabiqənin baş mükafatı pikap tipli avtomobil qazandı.